Hər vaxtınız xeyir. Yurt televiziyası yeni layihəyə başlayır. Sərt məntiq Səadət Məmmədova ilə. Bu layihədə bu verilişdə məntiqinin kəsrinə güvəndiyimizi və özü öz məntiqinin kəsrinə güvənən insanları görəcəksiniz. <Sessizlik> Elçik qonağımız Prezident Administrasiyası İctimai-siyasi məsələlər şöbəsinin müdiri Əli Həsənovdur. Əli mə'əlm, xoş gəldik. Salam. Mən çox təşəkkür edirəm ki, bizim yeni layihədə ilk müsahibə olmağa razılaşmısınız və ə, biz düşündük ki, bu gün ölkə çində gündəmi məşğul edən bir sıra mühüm məsələlər var ki, onlarla bağlı məhz sizin mantiqinizin kəsrinə ehtiyac var. Mən də təşəkkür edirəm ki, siz Mənim məntiqimə güvənmisiniz və birinci veriləci məndən başlayırsınız. Mən də çalışaram sizin qoyduğunuz istənilən suala. Ee bir tərəfdən əlbəttə müasir reallığı nəzərə alaraq, digər tərəfdən mövcud intellektimi ee belə deyək istifadə edərək, o cümlədən təfəkkür və məntiq üslubunu orteqoyaraq onlara konkret cavab verim. Gəlin belə başlayaq ki 2011-ci ildir və Azərbaycan dövləti özünün e, formalaşma mərhələsinə arxada qoyub biz artıq dünyada tanınan, nüfuzu olan, bölgədə hesablaşılan bir dövlətik. Nəyə görə biz korrupsiyaya elə mübarizəni məhz bu ildən sərt şəkildə məmurların cəzalandırılması ilə e, konkret inzibati tədbirlərin görülməsi ilə aparırıq. Bu il aşkarlandı ki Bu neqativ neqativ hallar, bu neqativ proseslər Azərbaycanın bundan sonraki inkişafına ciddi maneçilik yaradır. İndiyə qədər bəzən onlara dözmək olurdu. Çünki bundan vacib məsələlər var idi. Amma hazırki vəziyyətdə artıq Azərbaycan keçid dövrünü başa çatdırıb. Azərbaycan infrastruktur layihələrinin belə dəyək ki, normal vəziyyətə gətirilməsinə başa çatdırıb. Azərbaycan dövləti üçün artıq təhlükə yoxdur. Azərbaycan dövləti daxildə və xarici də öz maraqlarını təmin edə bilər. Qalır nə? bizi daxildə inşafımızı ləncidən və xaricdə bizi biabır elyən imicimizə xəlal gətirən, eyni zamanda vətəndaşlarımızı kütləvi şəkildə narazı salan bu neqativ proseslər. Negativ proseslər hardan yaranır? Elə hamımızdan qaynaqlanır. Dövlətdən də qaynaqlanır, vətəndaşdan da qaynaqlanır, məmurdandan da qaynaqlanır. Bu rüşvəti verəndən də qaynaqlanır, alandan da, ona şərait yaradandan da. Ona görə bu il bu zərurət artıq ortaya çıxdı və cənab prezident bununla bağlı açıq bəyanat verdi ki, Azərbaycanın inkişafına mane olan bu halları artıq düzəlmək mümkün deyil. Bunlara qarşı ciddi mübarizə elan edildi və bu mübarizə davam etdirilir. Əli müəllim bütün o sadaladığınız proseslərin hamısı həyata keçirilərkən, yəni islahatlar, dövlətin əsaslarının formalaşdırılmasından tutmuş digər islahatlar aparılarkən, hardasa müxtəlif yerlərdə göz yumulan ikinci dərəcəli sayılan e, az məbləğli rüşvət belə üst üstə yığılanda gəlir artıq böyük korrupsiya faktlarına çıxır elə deyilmi? Tamamilə. Bax, zamanında bunları paralel aparmaq mümkün deyildi mi? Bunun üçün bir ciddi kampaniya başlatmaq lazım idi ictimai kampaniya. Yəni bu il başlanan proses bu tamamilə fərqli məsələdir. Bu faktiki olaraq Azərbaycan cəmiyyətində mövcud olan neqativ hallara qarşı ciddi bir dövlət səviyyəsində mübarizənin başlaması deməkdir. Özdə bu mübarizə tək dövlət fəaliyyətini təkrarlama ehtiva etmir, ictimai dəstəyi də ehtiva edir. Bax, gəlin adi məsələyə çıxaq. Pasportumuzu vaxtından tez almaq üçün hər birimiz e pasport orqanlarına bu və ya digər şəkildə adını nə qoyuruq qoyaq, pul təşkif eləyirik ki, növbədən kənar pasport alaq. Nə bilim qayda bizim o yol hərəkət qaydasını pozduğumuza görə göz yomması üçün hər birimiz ona bu və ya digər şey təşkif eləyirik ki, bizim o qanunu pozmamıza göz yumsun. Əmlak komitəsində öz evimizin mülkiyyət sənədini hamıdan qabaq və sırasız almaq üçün kiməsə rüşvət təşkif eləyirik. Bunların hamısı tək bir dövlətin işi deyil. Təybir orada fəaliyyətlə məşğul olan məmurun işi deyil, eyni zamanda vətəndaşların özündən də asılıdır. Amma rastırı. axı o qədər təklif eləmişik ki, əgər sizin mantiqinizlə yanaşsaq, məmur da alışıb təklif eləmir, nişin görmür. Bəli, tamamilə doğrudur. Deməli, burada subyektiv biz şərait yaratmışıq o məmurun öz vəzifəsini qeyri-dürüst icra etməsi üçün şərait yaratmışıq. Bax, bu dediyiniz narazılıq yaradan hallar axı konkret narazı insan obrazı da formalaşdırır narazı qruplar da formalaşdırır və nəticədə gəlir sosial baxımdan narazı insan fəhləsi yaranır ortada. Onların da hamısının ictimai-siyasi savadı, məlumatlılığı o səviyyədə deyil ki, bunu vətəndaş məmur problemi kimi qəbul etsin. Onların bir hissəsi bunu məhz dövlətdən narazılıq kimi dərk eləməyə başlayır, hakimiyyətdən narazılıq kimi dərk eləməyə başlayır. Və siz razılaşırsınızmı ki, korrupsiyaya qarşı mübarizə ə, tədbirlərinin başlanması məhz həmin zərurətdən doğdu? Müəyyən mənada bəli. Ə e, digər yandan e, bu prosesin dövlət başçısının çağırışı ilə başlanması və dövlət başçısının bilavasitə e, təşəbbüsü ilə başlanması həm də onu göstərir ki, dövlət bu prosesləri əvvəlcədən müəyyən çərçivədə nəzarətdə saxlayırdı. Amma bu il dövlətin inkişafı üçün yeganə maneicilik törədən halların məs bu korrupsiya, rüşvət, neqativ proseslər, e, nə bilim e, monopoliyacılıq, digər məsələlər olduğunu Dövlət özü müəyyən elədiyinə görə və özü başladığına görə bu müəyyən mənada onu göstərir ki, hələ bu kütləvi ictimai narazılıq yaratmayıbdı. Və əhalinin narazılığına görə biz bu işi başlamamışıq. Bunu özümüz aşşarlayıb başlamışıq, amma gələcəkdə bu məsələlər eyni zamanda əhalinin kütləvi narazılığını yarada bilərdi. Təxminən 4-5 il evvel olardı. Dövlət başçısı vətəndaşların qəbulu qaydaları ilə bağlı, yəni onların incidilməməsi, məmurların onları saatlarla qapılarda gözlətməməsi üçün, yəni bunu tənzimləyəcək bir sərəncam imzalamışdı. Bütünən kifayət qədər vaxt keçir. Ümumiyyətlə bunu bir misal olaraq çəkdim. Belə bir tendensiya yaranıb. Dövlət başçısı özü nəyinsə adını çəkib ona irad bildirməsə, Nəyəsə müdaxilə eləməsə, o məsələ köklü şəkildə həllini tapmır. Yəni sərancam imzalanıb. Sistemin hər hansında bir boşluğu var ki, hansısa bir vətəndaş məmur problemi səbəbindən, ziddiyyəti üzündən qaynaqlanan problemlər gəlir dövlət başçısının müdaxiləsinə ehtiyacı olan bir səviyyəyə çıxır. Biz dövlət qulluğu sisteminə faktiki olaraq son 6-7 ildir keçmişik. Hər bir formalaşma mərhələsə də başlanğıcda müəyyən problemlərlə müşahidə olunur. O cümlədən həmin dediyiniz məsələ vətəndaşların qəbuluna müəyyən qədər diqqətsiz yanaşmaq və yaxud da qəbul olunan sənədlərin hara göndərilməsini məmurun dərhal müəyyən eləyə bilməməsi, təsvir etdiyim yəni ki, məsələn, bu gün Azərbaycanın rayonlarından birindən bir vətəndaş gəlir Prezident Administrasiyasına, daha ki, mənim qəbul şöbəmə. Ərizəni alıram, bunun oğlunun müalicəsi yalnız Almaniyada mümkündür. İndi fakt təsəvvürə gətirəm. Bu məktubu mən hara göndərməliyəm? Göndərməliyəm Səhiyyə Nazirliyinə. Bu da ondan əvvəl Səhiyyə Nazirliyinə deyək ki, müraciət edib. Səhiyyə Nazirliyi də müvafiq olaraq ona izah eləyibdi ki, hər bir vətəndaşın Almaniyada müalicəsini təşkil etməyə həm dövlət borclu deyil, həm də bunun ümmetl onun sərmayəsi yoxdur. Yerindən qalxan hər bir adam arzulayır ki, əlbəttə dünyanın ən qabaqcıl deyək ki, səhiyyə sistemi olan Almaniyada müalicəsi olsun. Amma dövlətin hər adamı ora göndərib müalicə etmə imkanı varmı? Dövlət hüquqetlə kimi göndərməli də ora? Bu qanunda necə göstər, necə təsdiq olunur? Və mən məcburam deyək ki, onun məktubunu göndərim səhiyyə nazirinə. Amma o da səhiyyə nazirindən artıq keçib gəlibdi. Və dərhal onun müvafiq məktubu növbəti məktubu ünvanlanır ölkə başçısına. Ki mənim şikayətimə baxmadılar. Dövlətin vətəndaşı, dövlətin öz səhiyyəsinə, niyə Almaniyadakina inandığı qədər inanır ki. Bilirsiniz, bu gün biz əgər belə nə qədər təbliğat da aparsaq, nə qədər bunu belə deyək ki, etiraf etməsək də Azərbaycan tibb sistemi bu gün postsovet məkanının tibb sistemi ilə müqayisə oluna bilər. Baxmayaraq ki, son 5 ildə Azərbaycanın bütün səhiyyə sistemi təzələnib, yeni avadanlıqlar alınıbdı, yeni xəstəxanalar tikilib, diaqnostik mərkəzlər tikilib, amma gəlin görək o avadanlıqları işlədəcək bizim yerli həkimlərimiz varmı? Yoxdur. Biz o həkimləri hazırlamaq üçün, bir normal həkim hazırlamaq üçün 15 il vaxt tələb olunur. Bu gün deyək ki, Azərbaycan yox elə səhiyyədə də Almaniya kimi olmalıdır, hərbi də Amerika kimi olmalıdır, nə bilim elmdə e, deyək ki, e, İngiltərə kimi olmalıdır. Bu əlbəttə e, qeyri-ciddilik olar. Azərbaycan bacardığı işə həyata keçirir. Amma onun hələ bacarmadığı şeylər çoxdur. Sizin e, gətirdiyiniz misalda bəli, razıyəm sizinlə. Amma mən bir başqa bir misal gətirəm. Məsələn, Dövlət başçısı sərəncam imzalayır. E, pensiyaların müəyyən qədər artırılması ilə bağlı. Axı yerli şöbələrdən, müvafiq orqanlarda o artımın hesablanması prosesi var. Hə. Dəfələrcə şahid olmuşam, müvafiq orqanın əməkdaşı o artımı hesablamaq üçün pensiyonerdən bir umacağı var. Ya bir neçə ayını istəyir, ya ayrıca bir rüşvət istəyir ki, mən onu hesablayım, düzəldim sən ondan sonra bu məbləği alasan. Bu sərəncamı dövlət başçısı imzalayıb. Axı kimin nə ixtiyarı olmalıdı ki, onun həyata keçirilməsi üçün özü üçün əlavə imtiyazlar və yaxud bir hansısa bir gəlirlər umsun? Mən sizlə tamamilə razıyam. Nəyinki ölkə başçısının imzaladığı sərəncamı belə deyək, icra etmək üçün məmur kimdən seçməyə olmamalıdı. Ümiyyətlə Məmur hər bir məsələnin icrasında heç kimlə-heçnə olmamalıdır. Bütövlükdə məmurdan çox şey asılıdır. Məmurun professionallığından, məmurun vicdanlılığından, məmurun öz işinə necə yanaşmasından, məmurun belə deyək, müsəlmançılıqda tamahından, məmurun dürüstlüyündən və digər məsələlərdən. Ona görə də əlbəttə ciddi məmur formalaşdırmaq, ciddi kadr formalaşdırmaq, dövlət qulluqçusu yetişdirmək bu Azərbaycanın qarşısında duran bugünkü Əm hünvəzvelərdən biridir. Hesab eləyin ki, bir dənə normal məmur yetişdirmək hardasa o dediyim kimi bir dənə yaxşı həkim yetişdirmək kimi bir şeydir. Həkim 15 il yetişdirilir kimi, normal məmur da illərlə formalaşır. Sizə elə gəlmirmi ki, bizim cəmiyyətdə alternativ fikir çatışmazlığı var? Mən hesab edirəm, bizim cəmiyyətdə alternativ fikir çatışmazlığından əziyyət çəkmirik biz. Əksinə Rasional fikrin olmamasından əziyyət çəkirik. Fikir çoxdur. Rasional içində yoxdur. Baxın, görürsüz, Azərbaycan nə qədər siyasi partiya var, müxalifət partiyası var. Və Azərbaycanda də bir dənə iktidar var da. Bu hakimiyyətin yürütdüyü siyasətlə bağlı daxili siyasət, iqtisadi siyasət, sosial siyasət, xarici siyasət, reallaşdırdığı jeo siyasət Azərbaycan milli maraqlarına cavab verirmi? Vermirsə bunun alternativi nədir? Başqası necə görür bunu? Onu reallaşdırmanın yolları nədir? Bununla bağlı mən sizə açıq deyim ki, 16 ildir mən dövlət qulluğundayam. Bəlkə bir 3-5 dəfə rasionall fikir yəşitmişəm, yəşitməmişəm. Ona görə də Azərbaycanda əksinə normal, rasionall ideya çatışmamazlığı, variant çatışmamazlığı müşahidə olunur. Çox maraqlı bir məqamdır ki, bax o digər cəphənin, deyək, müxalifət və yaxud müstəqil siyasi partiyalar cəphəsinin sizin dediyiniz səviyyədə olmamasında İqtıdarın özünün üzərinə, hakim partiyanın özünün üzərinə nə dərəcədə məsuliyyət düşür? Bütün cəmiyyətlərdə həmişə günahkar yenə iqtidar olur. İqtidarda olan, iqtidarı olan, yönəldən idarə edənlər olur. Müxalifət zəyifdir, iqtidar günahkardır. Müxalifət radikaldır, iqtidar günahkardır. Müxalifət nə bilim xarici maraqlara satılır. Xarici qrupların təsiri altına düşür iqtidar günahdır. Əlbəttə siyasi partiya institutu, ictimai institutdur. Azərbaycan cəmiyyətində ictimai institutun fəaliyyəti zəifdirsə, milli maraqlara dövlət maraqlarına cavab vermirsə, bu və digər dərəcədə cəmiyyəti idarə edilən qrup da, komanda da müəyyən məsuliyyət daşıyır. Amma gəlin baxaq, bu gün Azərbaycan iqtidarı siyasi partiyaların fəaliyyətində hər hansı islahat apara bilərmi? Müxalifət partiyalarının fəaliyyətinə müdaxilə edə bilərmi? dərhal bütün dünya qalxacaq bizim üzərimizə ən azı onları müdafiə edən beynəlxalq təşkilatlar ki, Azərbaycan iqtidarı özünə uyğun partiya formalaşdırmaq istəyir. Baxın, QT-lərlə bağlı dövlət inkişaf konsepsiyası qəbul elədik. Mətbuatın inkişafı ilə bağlı dövlət dəstəyi konsepsiyası qəbul elədik, fond yaratdıq və o sahənin sözün həqiqi mənasında yavaş-yavaş biz bir normal, dinamik inkişaf səviyyəsinə relsinə salmaq üzrəyik. Amma siyasi partiyalara bağlı biz təşəbbüsə başlayan kimi dərhal bunu Niyə belə deyəyə halıxoğlu onlar məsələsi? Yazırlar ki, iqtidar partiyaları deyəsən, ləvq eləməyisdir ya öz maraqlarını uyğunlaşdırmaqdır. Digər iki sahəni də kənardan baxanda bucür qiymətləndirirlər ki, dövlət özündən asılı vəziyyətə gətirir. Amma indi baxın, Azərbaycanda bu gün qeyri-hökumət təşkilatlarının içərisində bir sorğu keçirin. Azərbaycanda hazırda bir 3000-ə yaxın qeyri-hökumət təşkilatı var. Onlardan necəsi hakimiyyətin ə, bu 3-4 ildə həyata keçirdiyi siyasətdən narazıdır. Mən sizə əmin eləyirəm. 95% razı, razıdır. Əlbəttə 5% Allah'a da ə, belə deyək, apanetli eləyir, dinə də apanetli eləyir, onu yaradana da apanetli eləyir. Amma 95% razıdır. Və yaxud kütləvi informasiya vasitələri içərisində jurnalistlər arasında sorğu keçirin. Azərbaycan hökumətinin qəbul elədiyi mətbuatın iştirafına dövlət dəstəyi konsepsiyası və yaratdığı fond kimə mane olub, kimin azad sözünü məhdudlaşdırıbdı? Yalnız nə elibsə yaxşılığa ya, doğru eliyibdi, indi də jurnalistlərsə nöyə dikir. Bu nə ipisdir? Dövlət hər şeyin məsuliyyətini öz üzərinə götürməkdənsə elə bir sistem, elə bir mühit yaratmağa çalışmalı deyilmi ki, evə almağa jurnalistin özünün pulu çatsın və yaxud da ki, e, belə deyək də, bizim cəmiyyətdə, bizim ölkədə hər kəsin əli öz cibinə ürəklə girsin. İdealda siz dediyiniz çox yaxşı olar. Hər öz işi ilə məşğul olsa, hərə də öz fəaliyyətinə görə pul qazanmağı öyrənsə və özünün sosial problemlərin həll eləməyi bacarsa Amma həmin o təqəidçilər, həmin o müəllimlər, həkimlər, mədəniyyət işçiləri, kitabxanalarda işləyən kitabxanaçılar, o cümlədən jurnalistlər bunlar bazar iqtisadiyyatına dərhal uyğunlaşa bilməyən sahələrdir. Yəni dərhal o sahədə heç kim belə deyək ki, o Çindən gedib bir təyyarə mal gətirib Bakıda satıb dərhal bir 30-40 min manat pul qazanan sahənin işçiləri deyil. Bunlar intellektini satır. Bunlar gecə-gündüz təhqiqat aparıb deyək, həftədə bir də nə, iki də yazı yazır və o yazısına görə aldığı qanarar da onun yalnız gündəlik ehtiyaclarını, bəlkə nəqliyyat, yemək və ə, ailəsinin ən zəruri problemlərini həll edir. Ona görə də yaxşı dövlətlər, o dövlətlərdir ki, bazar iqtisadiyyatına çətin uyğunlaşan sahələrin də diqqətini özlərinə yönəldir. Bax, Elm və Akademiyası dövlətin üzərindədir səhiyyə dövlətün üzərində, təhsil dövlətün üzərində. Təqaüdçülər 1.380 minindən artıq təqaüdçü var dövlətün üzərində. Nə bilim kəndlərdə ə, infrastruktur dövlətün üzərində. Hər şey faktiki olaraq bu gün dövlətün üzərində. Hesab eləyirsiz ki, bu bizim üçün asandır mı? Bizim üçün rahatdır mı? Bizim üçün xoşdur mu? Hər şey dövlət eləsin. Çox yaxşı olardı. Hələ məsələn biz deyək ki, o sosial ə, səhiyyə sığortasına keçək. İnsanlar öz maaşlarından zəhmət çəksin, sığorta versinlər və xəstələndikdə gətsinlər müalicə olunsunlar, eyni zamanda Almaniyada müalicə olunmaq o imkanı da olsun. Amma buna gəlmək üçün zaman lazımdır. İndi biz nə eləyik ki, biz birdən-birə Şveçriya ola bilmirik, birdən-birə Norveç ola bilmirik. Ona gəlib satmaq üçün zaman lazımdır və bizim görə nə qədər hələ həll olunmamış problemlərimiz var. Adətən belə bəyanat verilir şəhərin mərkəzində, asayişin pozulmasına, ümumiyyətlə Azərbaycan ərazisində asayişin pozulmasına, əmnəmanlığın pozulmasına icazə verilməyəcək. İndi mən sizə bir misal çəkib bir görüntünü, e, yəni burada canlandırmaq istəyirəm. Sonuncu 2 aprel bu mitinqdə cəht məsələsi ki, var idi. Meetingin vaxtı elan olunandan bir 2 saat, 2 saat yarım qabaqdan ora elə 1 miniqin adamı qədər mətbuat və insan hüququ müdafiəçiləri gəlir. Evet. Yəni bu barədə bilinclisiniz. Bu Azərbaycanın söz, mətbuat azadlığının, siyasi pluralizmin inkişaf dərəcəsini göstərir. Təhlükəsizlik təmin edən e, polis, polis, polis işçiləri gəlir. Polis işçiləri gəlir. Bu da bizim daxili sabitliyi qoruyan hüquq mühafizə orqanlarının ayıqlığının, sayıqlığının və operativ işini göstərir. Üstündən bir az keçir. Hər dən səbəh belə bir uzaqdan bir 3-4 nəfər görünür. Sistemsiz, pərəkəndə nə şuar var, nə bir öndə gedən Hı. var. Bu da Azərbaycan müxalifətinin sosial bazasını göstərir. Bax, o 3-4 nəfərin üstünə bir 5 polis gedirsə, 35 jurnalist gedir. Hamı özünü vurur küçəyə. Hərəkət dayanır. Maşınların hərəkəti dayanır. Hər şey qarışır bir-birinə. Son nəticədə də məlum olur, ə, rəsmi bəyanat, ə, məlumat yayılır ki, 150 nəfər, müxtəlif qruplar, ümumilikdə 150 nəfərdən ibarət, şəhərin müxtəlif istiqamətlərindən sahil bağına tərəf hərəkət elleyərək icazəsiz aksa keçitməyə cəhd göstəriblər. İndi mən Əli Həsənovun fikrini bilmək istəyirəm. Əgər bu etiraz eləyəcəyi adam elə 150 nəfərdən ibarətdirsə. 9 milyonun qarşısında, bu boyda hakimiyyətin qarşısında. O 150 nəfər elə gəlsin o parkda öz sözünü desin də görək nə deyəcəklər. Hmm ə belə bəlkə də jurnalist mülaizə kimi, bəlkə də mantiqi yanaşma kimi prinsipsinə razılaşmaq olar. Əgər doğrun da 150 nəfər gəlib orada nəsə bir şey hesabacaqsa, niyə də olmasın. Amma ə, bilirsiniz, dövlətdə, dövlətçilikdə, qanunda, qanunçuluqda ə, say anlayışı yoxdur. Vəzifənin öhdəliyinin icra olunması məsələsi var. Polis polis haqqında qanunundan çıxış eləyərək çıxış eləməli. O qanunda göstərilmir ki, bura 5 nəfər mitinqçi, 35 nəfər jurnalist gəlir tamaşa düzəltməyə. Doğrudan da ondan çox tamaşaçı. Orda göstərilir ki, siz fəntanlar bağında heç bir qanundan kənar aksiyanın keçirilməsinə icazə verməyəsiniz və əsayişin pozulmasını qarşısını alırsınız. Ona görə də kənardan gələni o professional şəxsdə müəyyən edici bu həmin əsayişi pozmağa gələnlərdəndir və gedir onu sakitcə nə qolundan tura aparır, avtobusa mindirir və aparır ictimai asayişə dəvət etməyə, ondan izahat almağa və yaxud da ona bir belə deyək də orada ıı, qanunu, hüquqların çatdırıb ıı, yola salmağa, orada mətbuatın düzəltdiyi şoya görə dövlət nə qanunundan, nə qanunçuluqdan geri çəkilə bilməz. Polis öz öhdəliyindən geri çəkilə bilməz. Onun vəzifəsi budur. Çox təəssüf ki, Azərbaycan mətbuatı o 5 nəfərin gəlib polis tərəfindən tutulub hərba aparıb avtobusa salmasını böyük sensasiya kimi çəkir və bundan şou düzəldir. Və bu məsələ ilə bağlı görünür mətbuat şurası jurnalistlərlə işləməli idi ki, jurnalist olmaq nə isə müşahidə etmək o demək deyil ki, ilə, polis birin qolundan tutub ictimai asayişin bərpasına dəvət edən kimi qaçıb onu çəkmək lazımdır. Azərbaycan dövlətinin, Azərbaycan polisinin öhdəliyi var. O polis öhdəlikdən geri çəkilsə, mən ona polis deyə bilmərəm. Ona görə də birsiz bu məsələlərlə nətər görünməsini aslı olmayaraq Dövlət qanun öz sərt üzünü göstərməlidir. Bu gün 150 nəfərin qarşısında biz geri çəkərik. Sabah 1500 nəfərin qarşısına geri çəkərik. 93-cü, 92-ci ildəki xaos, anarxiya Azərbaycan gəlsə, bu dəfə artıq o dövr deyil. Bu dəfə Azərbaycan dövlətini qurtarmaq çox çətin olacaqdı. Ona görə də biz bu məsələlərdə ə qoyub yoxdur. Bizi biraz bu məsələdə tənqid eləsin bəzi mətbuat orqanları, amma bütün əhali bunu anlayır və balanslar yaradılmalıdır. Sənin mitinq hüququnu reallaşdırmaq üçün mən onlarla adamın istirahət hüququnu poza bilmərəm. Mitinq üçün yer ayrılmasa, siz dediyinizdə haqlısınız. Qoy biraz pis yerdir. Amma mitinq üçün əvvəlcədən bəlli ünvanda yer ayrılıb. Gedə orada keçir, jurnalistləri dəvət elə, oranın mitinq üçün yararsız olduğunu göstər. Həkimiyyətə çağırışlar elə ki, bax burada asfalt yaxşı deyil, buranı düzəlt. Buranın nəqliyyatı yaxşı deyil, buranı marşrutların qaydasına sal. Bura gediş-gəliş problemi var, bunu qaydasına sal. Bu olardı sözün həqiqimənasında demokratik yanaşma. Yoxsa mən oranı xoşlamıram. Burada istəyirəm, mən də çox şey istəyirəm, amma cəmiyyətdə hər bir insanın istəyi qanuna əsaslanmalıdır və başqa insanların istəyi ilə ziddiyyət təşkil etməməlidir. Məntiq budur. Belə anladım ki, yəni mətbuatın peşəkarlıq səviyyəsindən də Soxursan. kifayət qədər təəssüf olsun. Narazısın. Təəssüf olsun. Bir qrup Azərbaycanda mətbuat var. Adlarını çəkəcəyəm, çəkinməyəcəm. E, yəni bunlara mətbuat da demək olmaz. Azadlıq Radiosunun o bir qrup müxbiri. Sonra müəyyən saytlar var. Adlarını nəminə qoyublar? Kimin saytı, kimin saytı? Bir internet saytında təşkilində də 5 nəfər adam var. Beşinin də maaşı xarixdən verilir. Beşi də qeyri-şəffaf mənbələrdən maliyyələşir. 30-40 nəfər də onların sayecəmi. Ətrafında da bir 20-30 nəfərdə bizim belə deyək ki, o müəyyən qədər peşəkarlığa aşağı olan jurnalistlər qoşulurlar onların sırasına. Gəlirlər orada sözün həqiqi mənasında şou yaradırlar. Başqa jurnalistlərimiz var. Qəzətdə yazır jurnalist kimi. Orada gəlib jurnalist paltarı geyinib bu fərqləndirici paltarı elə ki, Görpolisin gözündən uzaqdır, qolunu qaldırır, qatılır o həmin o ictimai asayişi pozanlara. Başlayır mitinq, nəm, nə qışqırmağa. Nə elə ki, polis gələndə də ermən jurnalistdir. Biz ya, ya jurnalist olmaq lazımdır, ya siyasətçi olmaq lazımdır. Biz gəlin peşəkar olmaq istəyən, peşəkarlığa cəhd göstərən və yaxud da ki, hansısa səbəblərdən buna nail ola bilməyən jurnalist kəndan da danışaq. Mən konkret olaraq fikirləri Azərbaycandakı televiziya mühitinin üzərində cəmləmək istəyirəm. Və bu gün siz həm müəllimsiz, həm dövlət adamısınız, siyasətçisiniz, ailə başçısısınız. Bütün bunların hamısını birləşdirəndə Əli Həsənov Azərbaycan televiziyasına gün ərzində nə qədər baxa bilər? Siz sizi qanı etməyən məqamlar konkret nələrdir? Əlbəttə, bizim televiziyamızda cəmiyyətimiz adekvatdır. Mətbuatımız da cəmiyyətimiz adekvatdır. Müxalifətimiz də cəmiyyətimiz adekvatdır. Səhiyəmiz də, təhsilimiz də, yəni bunların birdən birə hamısından hər şeyi tələb etmək ədalətsizlik olarardı. Təsəvvürə gətirin ki, Azərbaycan televiziyalarında ən yüksək reytinqi bu gün Həmin o show bizneslər, show, yəni heç bir ictimai yükləşməyən, heç bir əhəmiyyət olmayan, daşımayan, intellekt tutumu olmayan verlişlər daşıyır. Televiziyalar məcbur olur, çünki bunlar kommersiya strukturudur. Reklam yığmaq üçün o verlişlərin sayını çoxaltmaq. Belə olanda intellektli təbəqənin, intellektli kəsimin ehtiyaclarını ödəyə biləcək verlişlər azlıq təşkil edir. Biz də nə edirik? Dərhal keçirik kabel televiziyalarına, başlayırıq dünya teleməkanlarına çıxmağa və orada Bizim intellektimizə cavab verlişlər olan verlişlər tapmaq. Mənim əlbəttə bir tarixçi alim kimi, bir məmur kimi, bir siyasətçi kimi televiziyalardakı verlişlərin hamısı qəna etmir. Amma məni qəna edənlər də var. Ona görə də mən pul təlimdə fırladıram. Hər bir Azərbaycan vətəndaşı da bu vəziyyətdədir. Sadəcə olaraq mənim bax, baxdığım verliş bəzən o PR kampaniyaları qəna etmir və ya da onların reytinq cədvəlinə düşmür. Bir azdan sonra bağlanıla bilər. Əlbəttə, televiziyalarımızda bir məqam var ki, onun maliyyə və peşəkarlıqla birbaşa bağlılığı yoxdur. Söhbət televiziyalarda tənqidin çəkisindən az olmasından gedir. Burada, yəni belə görünə bilər ki, biz ə, tənqidi qadağan edirik. Nətar ölkə başçısı özü tənqid edir. Burada görünür müəyyən qədər mental yanaşma var. Yenə oradan irəli gəlir ki, eee televizya rəhbəri ilə deyək həmin o strukturun rəhbəri bir-birinə salam-əleykum mübar, hardasa tanıyırlar, hansısa bir tədbirdə bir yerdə olublar. Nə Milli Məclisdə biri ilə görüşüb, biri ilə Nəvmarda görüşüb. E, Düşünürsüz bu nəzə baxar, nə təri olar. Bir Azərbaycan mentalitetindən irəli gələn qüsurlu bir yanaşma var bu məsələyə. Mən açıq deyim ki, mentalitetimizin bunu qüsur hesab elirəm. Prinsipallığı hardasa tanışlığa ünsiyyətə və ondan irəli gələn öhdəliklərə qurban vermək olmaz. Amma onu da e, sizə e, etiraf edirəm ki, bu məsələlər bağlı biz heç kimə qadağa qoymamışıq. Son sözümü verirəm. Eee, fikirləriniz boyunca bir neçə dəfə təkrarladınız ki, yaxşı məmuru, yaxşı həkimi, peşəkar mətbuatı, hətta sağlam alternativ siyasi düşərgəni formalaşdırmaq üçün belə ortalama 15 il vaxt lazımdır. Mən soruşmaq istəyirəm. Bu il biz Azərbaycanın dövlət müstəqilliyinin 20 illiyini qeyd edirik. Lap o başdan 5 ilni də çıxsaq, artıq 15 il ortada var və biz ortada müxtəlif sahələrdə mükəmməl peşəkarlığın olmaması məsələsində gecikmirikmi? Müəyyən sahədə gecikirik, amma əsas sahələrdə xeyr. Əsas sahələrdə gecikmirik. Məsələn, dövlətlə bağlı məsələlər mən deyə bilərəm. 15 ildə Azərbaycanın peşəkar ordusu formalaşdırılıb eşək ordu və onun bütün maddi texniki təmiratı həyata keçirildi. Bu ən mühüm məsələdir. Azərbaycan biz bu il 20 illiyi qeyd edirik və 20 illiyə biz boş əl ilə gəlməmişik. İnanın. Dağlıq Qaraqabax problemi istisna olmaqla Azərbaycanın bütün qlobal tələvi yüklü məsələləri əsasən həll olunubdu. Həll olunmayan dekorativ şeylərdir. Bax o cür, cür neqativallar. Məmur məmur kimi formalaşıb, amma hələ də gözü vətəndaşın əlindədir. Bax onu ordan kəsməliyik. Və yaxud da ki ə, qanunları ə axıra qədər mənimsəməyibdi. müəyyən məmurlar dövlət qulluğundan təkmilləşmə getməlidir, falan getməlidir. əsas məsələlər həll olunubdu. qeyri-əsas məsələlərdə də inşallah zaman imkan verərsə, ilham Əliyevin rəhbərliyi ilə biz növbəti prezident seçkilərinə qədər həll edəcəyik. Əli müəllim, bəyanatlarınız, səmimiyyətiniz və etraflarınız üçün sizə təşəkkür edirəm ə çox sağ olun bu verişə gəldiyiniz üçün. Ə, xatırladıram ki, sərt maddə proqramının qonağı Prezident Administrasiyası İqtisai Siyasi Məsələlər Şöbəsinin müdiri Əli Həsənovdur.